Salamlar uşaqlar, yəqin ki mənə tanıdınız. Mən də bir vaxtlar siz yaşlıydım. Elə həmin vaxtlardan judo ilə məşğul olmağa başladım. Çox bir qısa zamanda uğur qazandım. Məktəbdə, həyətdə tanınmış oldum. Və inanırdım ki, gələcəyin tanınmış idmançısı olacağım. Və gərgin məşqlər sayəsində 18 yaşında Avropa çempionu oldum. Bundan sonra hər zaman diqqət mərkəzində olduğum üçün üzümə çıxan sızanaqlar məni bərk əzəbləşdirirdi. Gülməyin, heç evdən də küçəyə çıxmaq istəmirdim. Belişlər məni qonaq çağırırdı, yedə bilmirdim. Üzümdəki sızanaqlara görə utanırdım. Sonra ətrafımdakı adamlar dedi ki, burada qorxulu bir şey yoxdur. Sadəcə olaraq gigiyena var, təmizliyə diqqət yetirsən, tez bir zamanda üzündəki sızanaqlardan azad olarsın. Mən də onların sözlərinə qulaq astım. Və gigiyenama, təmizliyimə diqqət yetirdim və üzümdəki sızanaqlardan tez bir zamanda azad oldum. 20 yaşında Pekində Olimpiya çempionu oldum. Bütün qəzetlər məndən yazırdı, telekanallar məni göstərdi. Hər gün mavi ekran qarşısında təmiz Güləriz Elnuru gördüm. Çünki özümə diqqət eləməyə başlamışdım. Siz də gigiyenanıza, təmizliyinizə, dəyərinizə diqqət edin. Hər şey super olsun. Özünüzə yaxşı baxın, hər kəs sizə baxsın.